Salam hörmətli izləyicilər, kanalımızın abunəçiləri, Ulu Öndər Heydər Əliyevin 100 ilinə həsr olmuş yubiley turnirindəyik və bu günləri kimlər qarşılaşır? Yaşıl formada Müdafiə Sənayesi Nazirliyinin komandasıdır. Atənəyə sadiq qalaraq komanda öz standart yaşıl formasındadır. Onların rəqibi isə diasporalar iş üzrə dövlət komitəsidir. Ağ formalı komanda bugünkü rəqib. Çox maraqlı oyun bizi qarşılaşır. Oyundan qabaq gördüyünüz kimi komandanın rəhbəri, baş məşqçisi öz böyük nəsiyyətini verir, başa salır, izah edir. Çox maraqlı oyun olacaq. Biz kimi hamı tam bay-bay hazırlaşıb gəlib oyuna. Bir daha hamı Mamedikə qulaq asın. Tam bay-bay. Polno sastavla gəlib Müdafiə Sənayesi Nazirliyi komandası. Həmişə kimi qələbi oynayacaqlar. Və əlbəttə ki, məqsəd əlbəttə ki, bir dənədir bu turnirdə çempionluq. Ən azından final məqsəddir. Ən azından. Bəli, hələ ki, hakimlər briqadasını gözləyirik. Birazdan hakimlər briqadası gəldi. Bəli, hakimlər briqadası gəldi. Və birazdan maraqlı qarşı durmağa başlayacaq. Diaspora İşi üzrə komitəsinin adını qısaca Diaspora deyəcəyik ki, Diaspora Dövlət Komitəsi oyuncuların adlarının üstündə yazılıb. İndi çalışacaq oyun gedişatında. Onların da adını çəkək. Komandalara, hakimlər yavaşa çağırır, deyir gəlin. Başlayaq, bir də yavaş-yavaş öz mövqeyimizi tutaq. Bizim də mövqeyimiz tam hazırdır. Oyundan qabaq gördüyünüz kimi komandalar baş məclislərdən, rəhbərlərdən strategiya və taktika ilə bağlı məlumatlar alırlar. Siyom komandalar mərkəzə çıxır və birazdan da komanda görüşəcək və maraqlı qarşıdurmada başlayacaq. Və komandalar görüşür. Oyundan qabaq Çox maraqlı qarşıdurma olacaq. Diaspora Dövlət Komitəsi və Müdafiə Sənayesi Nazirliyi, qısaca MSN. Hamı MSN deyir komandaya. Deyir o nazirliklərin adları o qədər uzundur ki, hamı qısaldır. MSN və Dövlət İşləri və Diaspora İşləri üzrə Dövlət Komitəsi komandası. Yaşıl yerində dediyim kimi MSN komandasıdır, ağ formada Diaspora. Bəli, vaxtı hakim komandaları mərkəzə dəvət edir və birazdan maraqlı qarşıdurma başlayacaq. Son öyüd nəsihətlər bəli, oyundan qabaq son sözlər. Düzdür, Diaspora komandasını tanış deyiləm, hansı gücə malik komanda bilmirəm, amma MSN kifayət qədər güclü komandadır, MSN komandası MSN yığması kifayəti güclüdür və baxıb görərik. Fit verildi və oyun da başladı.
Deməli, centilmen sayağı pas ötürüldü rəqibə və startdan da sıraca hücuma atıldı Diaspora komandası. Deməli, yaşlılar, MSN komandası qapıda, Mamet deməli, Mamet bugünləri qapıda, nəmişə kimi bir nömrəli qapçı, komandan bir nömrəli qapçısı. Müdafiədə ki, ilk zərbə və Vahiddən komandanın vuran əyəqi Vahid ilk zərbəni indirdi, amma Hakimlə kün zərbəsi tələb edildi, Hakim deyir, yox, qapıdandır. Deməli, yaşlılar, qapıda Mamettir müdafiədə. Kamran solda oynadı, solda Eygün, mərkəzdə Elnur, hücumda Vahid və Murad. Bəli, start heyət yaşlılarda belədir. Solda hücum davam edir Vahid. Qəşək bir hərəkət idi sağa. Murad, mərkəzə bir ötürmə Kamran. Kamran baxır komanda yoldaşlarını gözləyir və Murad oynadı Murad. Sağ cinahda hələ ki hücum davam edəcək və məcbur darıxı oynasın. Diaspora komandası pressing tətbiq edir gördüyünüz kimi ilk dəqiqələrdən və mən deyərdim bu pressingdə hələ ki öz bəhrəsini verir. Rəqibi biraz çətin nəsə sala bilirlər və ay burada nəsə ola bilər bura Vahid. Mərkəzə Elnur. Qapıya zərbəyi vurmağa imkan vermədilər və fola kim deyir ki zərbə zərbəsi olacaq. Elnura qarşı köbudluq var idi, qaydalar pozulmuşdu və zərbə zərbəsi. İlk fol, oyunda ilk fol, bildiyiniz kimi 6 fola qədər də 6 fol olan kimi 10 metrə vurur komandalar. Və Elnur özü topun arxasında da arxaya bir ötürmə verdi, yox. Vahidin zərbəsi. Canlı sədədi tuş gəldi. Elnur. Elnur özü irəliyəcək. İki nəfəri keçdi mərkəzə. Rəbasa və sağa. Murad. Mərkəzə. Kamran. Qapıya zərbə dəqiq deyil. Qapıya zərbəsi Kamran dəqiq deyil. Və arxaya qayıtmaq lazımdır. Kamran öz mövqeyi tutmalı tez bir zamanda. Və Mamet çıxdı. Söhqanlı qapçı. Bildiyiniz kimi bu turnirin söhqanlı və güclü qapçıların biridir Mamet. Sağa bir ötürmə və biraz dəqiq olmadı Elnur. Hələ ki, kəşfiyyat xarakterli bir oyun görürük, komandalar çox da riskə getmir, çox açıq oyuna üstünlük vermirlər. Amma birazdan yaxın ki, bir 15 dəqiqə komandalar bir-birini tanıyandan sonra oyu tamamilə başqa bir futbol görəcəyik. Diaspora komandası hücumu uzun bir ötürmə sağa, biraz çox çobot ötürmə idi, mən deyərdim Kamran. Kamran özü idi, top bitirə bilər və gün önü suqortadı. Elnur, mərkəzdə mübadiləyə topu oranda, Elnur gedəcək, Elnur sağa çəkdi topu. Sağca hücum davayı Murad, qapıya vura bilər zərbə qal. Və hesab açıldı, 1-0, 1-0 Muradın zərbəsi hesab açıldı. Və Müdafiə Sənəsi Nazirliyi hesabı önə çıxdı, bravo. 1-0, yaxşı başlanğıcdır yaşlılar üçün. Yaxşı bir addımdır və görək də damı gələcəkmi, yoxsa yox. Diaspora komandasının. Cavın olacaq bu qola, səhv bir ötürmə, Elnur Rəliyə sağa bir ötürmə, Murad və az qala ikinci qolu vuracaqdı Murad burada. Az qala qapçı səhvə yolu verəcəkdi, amma son anda yaxşı qutardı qapçı. Küncdən zərbə olacaq, küncdən zərbə. Vahid özü başlayır içəri ötürmə idi, o zərbə idi və qapıdan başlayacaq Diaspora komandası. Müdafiədən hücum qurmağa çalışırlar, hələ ki çıxmaq müvəffəqiyyəti qazana bilmədilər və çətindir, hələ ki MSN komandası rəqibi demək olar tam şəkildə öyrənib və zonları yaxşı bağlayır. Kamran sağcına Elgün, hələ ki topu yaxşı kontrol yaşırlar, mən deyərim oyunda da üstün tərəfdə üstünü də təşkil edən yaşırlardır MSN komandası. 1-0-da hələ hesabda öndədilər. Vahid, sol cünahda bu arıca gelir, Vahid sağa Elgün, sol cünah Kamran, Kamran topa da baxır, komanda üçün tapdı mərkəzdə Elnur, qapıya vura bilər və dəqiq deyil. Biraz dəqiq olmadı zərbə Elnurun, amma pis zərbə deyildi, nə baş verdi. Və timeout, bəli, Diaspora komandası timeout götürür, rəqibin əlbəttə ki üstünlüyü nəzərə alaraq tempo yüksəkdir. Yaşıllar oyun boyu rəqibi sıxır öz qapısına və ona görə də burada əlbəttə baş məhsini timeout götürməyə normaldır. Komandaya
oyun taktikasını izah edir. Yəni belə hallarda necə oynamaq lazımdır? Rəqib çox sıxır və tempo öldürmək lazımdır biraz. Yaşlılarda isə hər şey öz qaydası ilə gedir və komanda həm hesabda, həm də ki oyunda da üstün durumdadır. Və timeout bitdi. Komandalar meydançaya qayıdırlar. Və qapıdan zərbə ilə başlayacaq Diaspora komandası. Görək indi baş məşqçinin sözləri. Komandanın oyunun dəyişəcəyimi yoxsa yox? Diaspora komandası söhbət gedir. Və kimdir? Bəli, qayda pozuntusu var idi. Arxadan itələmə var idi. Altdan birbaşa qapıya, bilmədim niyə belə zərbə indirməyə qərar gəldi oyuncu. Qəşək Kamran. Kamran özü klasik hərəkətlər göstərdi burada. Və qapısı Mamed. Hələ ki Mamed bu oyunda hələ ki işlə təmin olmayıb, mən bir deyərdim. Hələ ki işlə təmin olmayıb, hələ ki oyunu seyr eləyir sadəcə. Qıraqdan baxıb seyr eləyir. Top, oy, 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 əla bir zərbə idi. Amma biraz dəqiq olmadı. Düz qapı dirəyinin yanından keçdi top Kamran zərbəsindən sonra. Bəldiyim kimi, hələ ki top Mamedə gəlib çatmır, mən deyərdim. Hələ ki qapıya dəqiq zərbələr yoxdur və Mamed hələ işsiz qalıb. Müdafiəçilər öz işini yaxşı görür və Mamed hələ ki çətinlik çəkmir oyunda. Və Mamed topu çox da bravo, Mamed qəşəyə də bravo, bravo. Möhtəşəm oyunda qapçı bəli, çox qəşəyə ötürmək idi. Qapçı ilə üzbə üz qaldı və vaxtında qapçını tərk edib Mamed və təhlükəni soğuşdurdu. İlk təhlükəli epizoddur Mamedin qapçı qarşısında və müvəffəqiyyətlə bu soyuqqanlı qapçı öz işini yerinə yetirdi. Və daha bir out. Ağlar başlayacaq. Səfərov. Uzun bir ötürmə, qapı tri, bəli burada qapı tri, Mamedov bıraxır, çünki biliniz kimi outdan qol sayılmır, outdan qol sayılmır, hətta top qapıya keçsəydi, yəni qol sayılmırdı, qapıdan zərbə verəcəkdilər, Elnur, qapıya zərbə və qal, 2-0, bəli 2-0, və məsələn komandasının üstünlüyü 2 topa çatır, və mən deyərdim ki, getdikcəndə məncə bu üstünlüyü artacaq. Yəni onun oyunun gedişatı onu göstərir və baxmayaraq ki, Diaspora komandasının baş məşqçi timeout götürmüşdü. Amma ki, bu hələ ki bu sözlər, hələ ki bu timeout komandaya hələ ki təsir göstərməyib. Foul, ikinci foul, üçüncü foul oyunda. MSN Kamasa qarşı və buradan kim vura bilər? Vahid bu zərbə zərbəsi yerinə yetirəcək. Qapıya zərbə, biraz elə bir ki, dəqiq ola bilmədi Vahid. Top ayağına yaxşı oturmalı. Qapıdan. Ağlar başlayır, tez biraz oynamaq lazımdır, biraz hərəkətli olmaq lazımdır. Çünki məsələn, komanda çox çevik komandadır, çox yaxşı atletik komandadır. Sola bir ötürmə, gol. Bəli, bu da gol. Və 3-0 oldu, çox rahat bir qol oldu, Vahid. Qolu vuran Vahid. Və komandan vuran əyəqi, komandan bombardırı, forveti. Hələ ki, belə deyik, MSN komandasında 3 qol vurulub, 3-0 və hər qolun birini də bir oyuncu vurub. Hələ dubl və ya təxətlik eləyən yoxdur komandalarda. 3-0-dır, bəli 3-0-dır. Yox, bu top əlbəttə ki, Mamed rahat götürəcək. Dedim ki, Mamed bu günləri hələ ki, çətinlik çəkmir, hələ ki, o qədər də işlə təmin olunmuyor bu günlə, belə deyərdik. Qapıya zərbə, Vahiddən ama, biraz dəqiq olmalı. Diaspora komandası elə bir ki, biraz yorğunluq var hiss olunur ki, komanda elə bir ki, yorğunluq var, əz oyuncular. Zamində də 2 nəfəri var komandanın. Və nisbətən zəif görsənir rəqibə vaxt ötdükcən, vaxt keçdikcən rəqib elə bir ki, daha nisbətən zəif görsənir. Mərkəzə bir ötürmək idi, Elgün rəliyəcək, Elgün gedib basıb edib mərkəzə, iyi,
Boş kapı ve gol. Boş kapı ve gol. Çok rahatça bu topu setkaya kavuşturdu Ergün. Ve demiyorlar olar ki Heriye bir gol vururlar. Elə bir şu oyundan qabaq sözləşiblər ki Heriye bir gol vuracaq. Ve Ergün de öz golunu vurdu. Bərəməsən kəmas 4 oyuncu cərhəsinə bir gol vurub. 4-0. İlk dəyişikliklər baş verdi. MSN komandasında meydançıya Sənani ilə İbrahim girdi, bir də Yunus. Yəni 3 dənə dəyişiklik baş verdi. MSN komandasında Yunus, İbrahim və Sənani yırtıcı ləqəbli bəli bu forvet 77 nömrəli oyuncusu, professional oyuncusu. Yəgin top keçmədi. Kamran və qapısını rahat oynadı. Mamedik el oynadı orada. Çox soyuqqanlı qapçı, çox həqiqətən də dəhşətlə soyuqqanlı qapçıdır Mamed. Topu heç əlinə də götürmədi. Halbuki Kamranın başından pas vermişdi ki, yəni topu əlinə götürsün. Çox rahat və soyuqqanlı oynayır Mamed həmişə kimi. Yüksək performans. Ancaq yüksək performans bu qapısından biz görürük. Başqa da etsin. Sənani buradan vura bilər. Uzun müddətdir belə travmalardan əziyyət çəkirdi Sənani. Bu forvet. Amma travmaları sağaltdı və yenidən yaşıl meydançılara qayıtdı bu oyuncu. İbrahim sola Sənani qəşşi əvrə ötürmə. Burada vura bilər qapıya. Yox, İbrahimin zərbəsini qarşıladılar. Oyuncular blokladı onun zərbəsini. Yunus, İbrahim vura bilər qapıya və gol. Ve gol. 5-0. Bəli, adət ənəniyə sadiq qalaraq komandan oyuncular hərəsində bir gol vurur. Komandaların oyunculara hərəsində bir gol vurur. Bəli, hərəsində bir gol vurur. Hələ heç kim dubl eləmək istəmir. Hələ heç kim dubl eləmək istəmir. 5-0-dır. 5-0-dır hesab. Və mən deyərdim ki, MSN komandasının üstünlüyü çox yüksəkdir. Yəni həm oyunda, həm də hesabda. Total kontrol gedirəmə başdı Yunus. Və Mamedə hələ kiş düşmüyüb. Mamedə boş bekar qalıb qapıda. Yunus. Kamran. Baxır, komanda yoldaşı axtarır. Ona qarşı iki oyuncu birdən. Top almaq istəyir Kamran. Qapıya vura bilər. Qapıya zərbə gol. Və tək başına bu golu yarattı. Kamran da golunu vurdu. 6-0 və yenə də Heriyə bir gol. Sistemi ilə gedirlər. Heriyə bir gol. 6 oyuncusu komandanın hərəsinə bir gol vurub. Hələ ki dubl yoxdur. 6-0-dır. 6-0. Hələ ki birinci hissə gedir və 6-0-dır hesab. Və diaspora komandası görək buna nəyə cavab verəcək? Hələ ki müvəffəqiyyət qazana bilməyib komanda. Ötürmə və gücdən zərbə olacaq. İbrahim pas keçmədi burada və Elgün çox rahat oynadı. Elgün sağa ötürmə, İbrahim boş qapı və qapısı yerindədir. Və qapısı yerində tez atdı. Amma hələ ki oyuncuları elə bir ki tam oyuna elə qoşula bilməyiblər. Biraz elə bir səhər tezdən biraz hələ tam yaxşı yata bilməyiblər. Yunus qapıya zərbə və qapı imkan vermədi qol olsun. Çox əla bir zərbə idi Yunusdan ama qapı imkan vermədi qol olsun. 7-ci gol gəlirdi. Uzun bir atış Ergün. Diaspora komandası çalışır ki bir hücum təşkil eləsin və fol. Və mərkəzdə fol qeyd alındı. 18 nömrəli oyuncuya qarşı. Məmmədov şəhər bir zərbə idi qapıya ama dəqiq olmadı. Orucovun zərbəsi. Kamran diaqonal bir ötürmə və İbrahim burada zıqala əli ilə oynayacaqdı ama son anda əlini çəkdi. Bəli, sürpriz bir sarı kart ola bilərdi, yaxşı tutardı. Qapıdan başlayacaqlar, uzun bir atış və yenə də biraz dəqiq olmadı. Ergün
sola. Kamran. Hücum devam edilir. Merkezde biraz türme. Burada İbrahim Dobrahat. Devam edilmedi. Kamran. Ay ay ay. Ve gol. Ve gol. Senani. Ve Senani de gol vurdu. 7-0. 7-0 Senani. Bravo. Bravo. Bravissimo Senani. 77. Bravo. Forvet. Forvet. Öz kaydışın golla geydirdi. 7-0 ve yine de Heriye bir gol. Yelab iki oyuncular sözleşir böyle bu oyundan kabak ki Heriye bir gol vuracak. Heç kim golsuz bu günlere gitmeyecek meydasından. Senani. Ve küçükten zərb olacak. Yunus küz zərbəsini başlayacak. Arxaya oynadı. Günün zərbəsi ve az qala. Az qala 8-ci top ki daxil oldu qapıya ve yox. Senani'nin əlavə zərbəsi burada dəqiq olmalı. Sağcına hanı Dias bırakan mağazı hücum təşkil etmək istəyir. Görək sola bir ötürmək ve yenə də top trelli ve qapçı çıxır. Bu günləri qapçıya çox düşüb Dias bırakan mağazında çox düşür həqiqətən də demək olar ki elə ancaq topla təməsli olan oyuncu elə demək olar qapçıdır bu günləri. Ən çox topla təməsli olan oyuncu Dias bırakan mağazında qapçılardır. Hələ ki yana vəziyyət budur. Müdafiədən çətinliklə çıxır Diaspora komandası. Əksinə yaşlılar isə çox rahat. Oyun təşkil edirlər, çox rahat kombinasiyalar qururlar. Və oyunda da əlbəttə ki üstün tərəfdir onlar. 7-0 hesab. 7-0. Və qapçı çıxdı və top auta gedir. Yunis, İbrahim, Küzər auta başlayacaq. Uzun bir ötürmə və Senani birbaşa qapıya. Amma dəqiq olmadı Senani zərbəsi. Və qapıdan. Ağlar başlayacak. Bəli, yenə də qapçı. Yenə də qapçı. Deyir, hər 15 saniyədən bir top qapçıya gəlib çatır. 15-10 saniyə ərzində və top təzdən bir də gəlir qapçı çatır. Out tez başladılar. Pas keçmədi. Kamran. Kamran və kimdir? Hələ oyun qeyd alır. Kim? Deyir, topaya toxunmuşdu. Və lazımsız. Lazımsız sarı kart aldı. Ve lazımsız bir sarı kart aldı gün. Ve lazımsız bir sarı kart idi. Kimle o bahiseleme ihtiyacı yok idi. 7-0'lık oyunda. Allah sana kömek olsun ne mübahise. Sarı kardeş ihtiyacı yok. 50 oyunda 50 oyunu kusaktardı. 7-0 hesap. Burada ne müzakirə olabilir, ne spor olabilir. Hakimle. Buradan kapıya zirbe vurabilir. Bir başa kapıya canlı. Sede top değdi. Ve out ağlar başlayacak Rüstemov. Rüstemov deyir. İçeri keç, hamı içeri keçsin. Qapım zərb qapçı meydançasında ama yox. Top elə ki ağlarda da su olan hücum davam eləmədi. Yox, top yenə itirdilər. Kamran çox yaxşı oldu. Kamran çox yaxşı gedir. Mərkəzə pası sağa verdi. İbrahim qapıya. Dəqiq olmadı. Ya. Dubl eləməyə müvəffəq olmadı İbrahim. Və yenə də qapçı qapıdan başlayacaq. Bildiğiniz kimi qapısı qapıdan 5 saniye ərzində başlamalıdır. Və out. 5 saniye. Və 5 saniye verilir qapısıya ki qapıdan başına və yaxud topu ələ keçirdəndən sonra 5 saniye vaxtı olur və fall. Hakim deyir fallı. Qayda pozuntusu var idi bu oyunda ucu təxminən. Sadece 3. veya 4. foldu MSN komandası karşı ve artık 2 foldan sonra deyəsən ki 10 metre vura bilər. İbrahim uzun bir pasıydı bu zərbiydi bile. Zərbiyə daha çok oxşadı. Hiləgər bir zərbiydi İbrahim'den. Bəli İbrahim hiləgər bir zərbiydi. Paraşüt deyilər yana. Paraşüt zərbəsi qapısını. Qapısının üstünü atmaq istəyirdi ama yox top dəqiq qapıya getmədi. Yəgən. Top trelli burada. Diaspora komandası
bacardığı qədər yani çalışır ki bir hücum təşkil etsin. Oy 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 ola bir hərəkətlər burada. Kamran topuqdan su pasını verdi. Kontratak ola bilər burada. Ağlar təşkil etsə. Yox hələ ki alınmır. Hələ ki alınmır və oynamaq lazımdır. Top meydançıda qalıb oynamaq lazımdır. Top yine Trelli İbrahim. Qəşəb ötürmə Yunus tabanla ötürmə və qapıya. Birbaşa qapıya. Ama İbişin zərbəsi dəqiq olmadı. Bu günler İbrahim çalışır, vuruşur, ikinci golunu vurmak istedir. Ve kim birinci istiyanı bitirdi, birinci ise bitti. Yaxınlaşım. Komandaya görün, istirahat. Fasilə vaxtı da görür. Komandalar ne düşünür, komandalar ne düşünür? Yaxınlaşıq. Miriyə, bəli, buyurun. Nə deyə bilərsiniz oyundan bağlı? Onu deyə bilərik ki, sizin komandanız güclü komandadır. Sizin komandanız çox güclü komandadır, deyərdim. Altdan düşməyən komandadır. Bugünkü oyunda tam üstünsüzsünüz. Yəni tam şəkildə, yəni hesab da onu deyir, oyun da onu göstərir. Mamed də işsiz qalıb, yəqin ki siz Mamedə bu oyun maaş verməyəsiniz. Bəli. Ya verməyəsiniz. Çünki işləmir də bir sözlə işləmir. Əsas biz haqqı qələti seçdiyimiz üçün ola bilər ki, hardasa biz hansı komandadan zəif seçinə bilərik. Bəli. Ola bilər. Haqqı qələt həmişə bir olur. Biz daha birinci yeri tutmasaq, haqqı qələtdə inanıram ki birinci yeri inşallah. Tardı getdi. Sağ ol konkret. Yaxınlaşıq o bir oyunçulara. Görək. Buyurun Sənaniyim. Gol vurdu. Çok yaşayan bir gol oydu. Damın gözlülüğü, dubul gözlülüğü sizden. Kamran. Maşallah her oyuncusu bir tane gol vurur. 7 tane top terası birini vurur. Kimse dubul edecek. O demeli ki bizim komandere komandalar ki bir oyuncu çok gol vurur. Oy. Oyunun kahramanı da mənim. Dəhşət, dəhşət. Onun birini Mamet vurur. 7 tane. Ama bir tane birini de Mamet vurur. Mamet de vurur. Buyurun ne diyebilirsiniz oyundan bağlı? Gördüğün gibi oyun yedirler. 7-0'dı be. Tam üstünüzü, tam üstüne hakim deyip, hakim komandaları deyip çağırır. Merkeze. Fasile sonra yine de birlikte olacak. Hörmətli izleyiciler, kanalımızın abunəçiləri. İkinci hissiyaya başlayırıq. Gördüğünüz gibi birinci hissiyada Mamed işsiz qalıb və görə indi ikinci hissədə top gəlib çıxacaqmı bu qapçıya yoxsa yox. Yəni o əlbəttə ki qapçı tək qapıda yox, ümumiyyətcə müdafiən də düzüb qoşan da elə qapçı olur həmişə. Ona görə də elə Mamed həmçinin həm qapıda həm qapıda yaxşı durur və həmçinin də müdafiəni yaxşı reqlov gəlir. Kim harda necə oynamalıdır? Bütün qəşək bir götürməkdə soğulan burada zərbə vura yox vurmadı. Qapıya zərbə indirə bilmədi. Kamran İbrahim sol cinaha Sənani bir Kasaniyə qapıya zərbə və qapı dirəyi. Qapı dirəyi bu səfər ağları real koldan xilas elədi. Dəqiq olmadı. Zərbəsi yaxşı bir. Evet, kapı direğine top kaytmıştı. Murat meydançıya kaytdı ikincisi de. Ay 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 ay. Böyle bir səhm olar az qala top kapıya daxil olacaktı. Kazımov. Yani Kazımov bugünleri diaspora kəmanasının en aktivlerinden biridir. Yani, out. Out yaşlılarını. Sənani tez başladı. İlahim meydançıya daxil olub. İkincisi də MSN komandasında və görə yönə yada qalacaq. Yəqin ki o da qol vurmaq istəyir. Dediyim kimi birinci hissədə sonra 7-0-dır. 7 qol vurulub və hər qolun birində fərqli oyuncular vurub. Hələ ki dubl eləyən yoxdur ümumiyyətçi komandada. Yaşılarda və yenə də geri dəqiq götürmək. Kazımov narazıdır. Kamran rəliyir, Kamran gedir, qapıya zərbə və qol. Və nəhayət ki oyunda bir dubl gördük.
Kamran. 8-0 elə hesabı. Müdafiə Sənayesi Nazirliyi komandası 8-0 olduca hesab. 8-0. Birinci sırada 7 top və görə indi ikinci sırada nə qədər top vurulacaq? 8-0 bə, 8-0. Və diaspora komandası və çətin bir anlar yaşayır. Səfərov san oynadı və görə ağlar müdafiədən çıxa bilmir. Yaxşı ötürməkdi və out. Outdan tez başlamaq lazımdır biraz. 8-0'da biraz hərəkətli olmaq lazımdır. Komanda məğlub durumdadır. Və 5 saniyə vaxtı var oyuncunun. Maksimum 5 saniyə top qoyulandan sonra 5 saniyə ərzində top meydançıya daxil olmalıdır. Murat mərkəzdən irəliyir. Basını verdi və gol. Və İlahim də qolunu vurdu. Bravo İlahim. İkinci hissədə meydançıya daxil olan oyuncu İlahim. Öz qolunu vurdu. 9-0 oldu hesab. 9-0 və gol vuran oyuncuların sayı 8-ə çatdı. Və 9 top vurulub, 8 oyuncu adını tabloya yazdırıb. Və diaspora komandası deyəsən təmiz motivasiyadan düşüb. Və qapçı, qapçı çox yaxşı oynadı, bravo, çox əla oynadı mən deyərdim. Bu oyunda çox iş düşüb bu qapçının üstünə. Başqa ne inəməlidir ki, yazıq qapçı ne ayırmalı, ne inəməlidir? İşin hamısı qapçının üstündədir. Kamran, Murad, Murad, sola bir ötürmə. İbrahim, Murad, Sənani qapıya vura bilər, yox. Murad, hücumlamam edir, yaşıllar, sağcadan İlahim, arxıya, Kamran. Kamran topu, Kamrandadır, baxır, Kamran soluna ürəliyəcək. Sola bir ötürmə, İbrahim, yox. Küçdən zərbə olacaq. Küçdən zərbə, İbrahim. Və Sənani zərbəsini blokladılar. Out, İlahim, arxıya oynadı. Murad, stop bir rol oynuyor, ikincisi də. Qəşək özü keçəcək, yox, top itirilə bilər burada. Top itirilər də, kontratak ola bilər. Yox, yenə də alınmadı, yenə də alınmır. Ağlar bir hücum təşkil edib, təsəlli qol vura bilərlərmi, yoxsa yox oyunda. Hələ ki, oyunun gedişatını göstərir ki, hələ ki, yox, hələ ki, təsəlli qol heç, heç təsəlli qol belə deyək, iyisi də iş gəlmir. İbrahim. Xoroş, Vahid yaxşı oyadı və qal. Vahid möhtəşəm oyadı. Bravo, bravo, bravissimo Vahid. İkinci qolunu vurdu bu oyunda və dubl. Dubl Vahiddən gəldi. 10-0. Hesab 10-0. On deyil ki, on deyil sıfır. Bəli, 10-0-dır hesab və 8 oyuncu adını protokola yazdırıb, 8 oyuncu adı protokola düşüb. MSN komandasından elə bir ki, bir dənə qapçı qol vurmayıb, deyəsən Mamed bir dənə qol vurmayıb, qalan bütün oyuncular hamısı qol vurub, mən belə baxıram. İbrahim, İbrahim özü solcudan irəliyəcək, və da qabağında 2 oyuncu birdən var. Mərkəzə pas keçmədi və qapçı, qapçı sağla Kazımov, Kazımov biraz tez oynamaq lazımdır və yenə də out yaşıların. Ay, boş qapı qol və Vahiddən xetrik 11-0 Vahid, 11-0 elə hesabı. Deyəsən ikincisi də ən aşağısı bir 7 qol görəcəyik bu gedişatla və Orucov topu itirdi. Outdan yaşlılar başlayır, tez Murad sol cinahla Elnar, İlahim topu ki İlahimdədir, sağa Murad və arxıya Elnar. Çox rahatdırlar, əbəttə 11-0-dan sonra kim rahat olmaz ki? Murad rahat top kontrol edirlər, öz oyunlarını oynayırlar, tələsmir heç ara.
tələsən yerləri də yoxdur belə. Hamı oyuna maşınla gəlib, ona görə də hamı evə maşınla gedəcək. Elnar. Arxıya. Bir dənə Mamed qalıb, deyəsən. Təkcə qapçı Mamed qalıb ki, qovurmasın. Bəli, hərəkətlər göstərir, qapçı hərəkətlər göstərir. Deyir, yuxuluyram qapıda, nə edeyim, nə istəmək lazımdır. Qol, bu da qol, çox rahat və basit. Elnor, qolu vurdu, bravo Elnor. Bravo Elnor. 12-0, Elnor da ikinci qolunu vurdu. 12-0 oldu hesab. Hesab 12-0. 12-0. 2 qol da vurulsa, 14 olsa, ikinci sırada 7 qol vurulmuş olacaq. Mən deyərim, time demək olar ki, hətta başlayıb. Bildiyiniz kimi time-lar səhvləmirsə burada 20 dəqiqə olur. 20-20 oynanılır səhvləmirsə. Yox, hücum təşkil etməyə çətinlik çəkir ağlar. Göründüyü kimi. Mamed. Elnur sağ oynadı, Murad. Sağ cinana hücum davam eləyəcək, Vahid. Boşluğa, bax boşluğa və qol. Və qol. Poker. Vahid'den poker geldi. 4 golun müəllifi olur Vahid. 13-0. 13-0. Vahid'den poker. 13-0. Mərkəz oynadılar. Qəşşək bir ötürmə alabilirler. Yox. Yox. Sürətlər o deyil. Sürətlər o deyil. Sürətlər o deyil. Nə baş verdi? Və outdan deyəsən səhv başlamışdılar. Yox, zərbə salınmadı oyunçunun. Top elə ki, meydançıda qalır. İlahim irəliyəcək. İlahim gedir. İlahim baxır mərkəzə ki, bası verdi. İbrahim gol! Və İbrahim də dubl elədi. İbrahimdən də dubl gəldi. Bravo İbrahim. 14-0. 14-0. 14-0 oldu hesab. 14-0. Hesab getdikcə katastrofaya doğru gedir. Düzdür, 14-0 özü bir katastrofada, amma görək. Hesab getdikcə böyüyür belə. Getdikcə böyüyür və 20-0 kimi geri çıxacaq belə baxsaq. İlahim sağa, Vahid. İlahim. Və qol. Və ucə demək olar ki, heç müqavimət göstərmir rəqib Diaspora komandası. Üçüncü qolunu vurdu Elnor. Xetrik elədi, bravo Elnor. 15-0. 15-0 hesab, bəli. 15-0 və ağlar tam şəkildə demək olar ki, məyusdular. Çox çətin oyun oldu onlar üçün. Və qapıya birbaşa zərbə. Və Mamed başlayacaq. Bu günləri Mamed demək olar ki, ikincisi də ümumiyyətcə heç qapıya zərb olmayıb. İkincisi də və fair play. Fair play nümayiş etdirdilər burada. Qapçı mərkəzdə. Yenə top trilli. Murad. Murad özü irəliyir. Sola bir ötürmə. Sənani. Və qol. Və qol. Sənani. Dubl elədi, bravo Sənani. 16-0. Demək olar ki, hər 15-20 saniyədən bir qol görürük. 16-0. İkinci isə tamamilə Diaspora komandası dağılıb. Boş qapı və az qalıb. Vahid 5-ci qolunu vura bilərdi. Boş qapıya düşə bilmədi Vahid. Olan şeydə olur. Forvetlərdə belə şeylər olur. Dolu qapıya vura bilirlər, boş qapıya vura bilmirlər, bir də görsən. Bəsetka. Out olacaq. Kazmov başlayır. Yaxşı keçdi, bravo. Özü irəliyir və yox. Yox, alınmır. Hücumlar hələ ki, Diaspora komandasında istənilən kimi alınmır. Birinci hissədə biraz yaxşı təsir başladı komanda, onda hələ güc var idi.
komanda svejidir. Amma ikincisi də yorulmuş komanda üye demək olar ki, müqavimət göstərir müdafiədə. Və məsələn komandası istədiyi oyunu sərgiləyir. Qapçı. Və top çıxdı. 16-0. 16-0. Birinci hissədə 7 top, ikinci hissədə 9 topun şahidi olmuşuq. Diaspora komandasının qapısına. Selani topa çatır, top meydanına qalır. Bravo Selani. Yunis. Arxıya və bu nə idisə? Tez başlar auto. Yelnar. Vahidin zərbəsi. Vahid 5-ci qolunu vurmaq istəyir. Out. 5-ci qolunu vurmaq istəyir. Pentatrik eləmək istəyir, amma hələ 2 alınmır. 16-0. Murad. Murad mübarizə topu itirildi. Elnar. Sağ cinaha. Yunis. Qəşəbr ötürməyə Vahid vura bilər 5-ci qolu. Vahid qapçı çıxıb qapını tərk edib. Qapçı ki müdafiəsi kim oynayır? Bezdi qapçı. Qapçı səhərdədən top çıxardır qapıdan. Başqa içsin. Canlı deyil amma ütülü olacaq. Birbaşa akrobatik bir zərbə elin oradan. Amma dəyək olanmədi. Baxır deyir, göm kimlə oynayam, qapçı oyna sən yaxşısın. Hamıdan yaxşı sənsən qapçı oyna. Yunis. Hücum müdafiə oyunçuları qayıtmır demək olar. Demək olar ki, Diaspora komandasının oyunçuları müdafiəyə heç qayıtmır. Qəşək. Elnar. Vahid. 5-ci qol vurmağa imkan verməyəcəklər. Vahidə imkan vermə 5-ci qol vursun. Sənani əla, çox, çox rahat. Çox rahat oynayır MSN komandası. Vahid. Yox, imkan vermirlər. Orası 5-ci qolunu kontrata qala bilər. 3 nəfərə 2-yə çıxdılar. Və out. Out qazandılar ancaq. Yalnız qazandılar. Out başlayacaqlar. Tez başlamaq lazımdır. Rəqib üçü qayıtdı. Uzun bir ötürmə. Basıydı bu zərb idi bilinmədi. Kontrada qatdı. Sonra Vahid yox. Yenə də topa Vahid çıta bilmir. Və ağlar elə bir kişindir. Qızışıblar. İndi ayılıblar. 2-16-0'dır. Oynamaq lazımdır. Sənani. Sola. Vahid. Qapçı. Bravo qapçı. Çıxardır qapçı. Malıyız. Çox yaxşı oynadı qapçı. Yer 16 qoldan sonra UJ oynamaq lazımdır. 16 qoldan sonra mütləq şəkildə oynamaq lazımdır. Yox, topu saxlaya bilmədi. Orucov və qapıdan Mamed başlayacaq. Elnar. Murad. Vahid başlayın. Yunis. Vahid. 5-ci qol gəlmir, qardaş. Bəyəxtandan vurur, vura bilmir. Bəyəxtandan vurur, vura bilmir 5-ci qolu. 4 qol rahat gəldi, amma davamı gəlmir, davamı gəlmir. Boş qapı, yox, Elnurun zərbəsi dəqiqdir. 16-0'da deyəsən hesab elə donub qalacaq. Mərkəzlə ağlar irəliyir. Diaspora komandası sola bir ötürmə. İçəri və Mamed bravo. Mamed nəhayət ki qapıya bir təhlükəli bir episod gəldi. Və Elnura qarşı bir fol. Elnur yıxıldı, sərildi. Dedi biraz dincəlin burada. İmkan varkən. İmkan varkən bir istirahat edirik. Mamed'dən uzun bir ötürmə. Və setka. Top setka edəydi. Orucov başlayacaq. Namazlı. Və yox. Mamed uzaqlaşdır topu. Deyir arada bir top ayağım dəysin. Ancaq baxıram. Elə bir oyuna baxmağa gəlmişəm. Elə bir iki oyuna baxmağa gəlmişəm. Elgün.
Ve yıktılar. Oyuncunu yıktılar, ezdiler burada. Yunis. Sola bir ötürme. Pas geçmedi. Ve out. Yecün. Kamran. Kamran. Ve Kamran'a karşı fol. Ve şimdi yeri fitle başlamak lazımdı. 5 metreni saydılar ve 5 metre. Canlısı. Ha? 16. 16-0. Kamran. Topla kimi yanıtsa kalır. Well. Vahit. Merkeze. Yunis. Sual cünaha. İbrahim. Eh, bir-birini yaxşı başa düşə bilmədilər burada. Və ağlar başlayacaq altı. Uzun bir ötürmə gözlənilir. Diagonal. Pas keçmir. Yunis. Vahid. Qapıya. Vahid bugünləri 5-ci qolu vura bilməyəcək belə getsə. Belə getsə Vahid 5-ci qolu vura bilməyəcək. Pentatrik olmayacaq. Orucov başlayacak. Evet. Orucov deyir 10 metre ver. 10 metre vermelisin hakime deyir. 10 metre vermelisin. Mütlak şekilde. Böyle harekete göre mütlak şekilde 10 metre verilmeli. İyi. Ve gol. İbrahim. Üçüncü golü vurdu. Üçüncü golü vurdu İbrahim. Hat-trick. Hat-trick oldu. Bəli. 10 metre isteyen oyuncu orucu. 10 metredir. 10 metre bir. Tələb edirəm. Haqqımdır. Her gün başlayacak. Başlayabilmeli. Merkeze. 17-0'da hesap. 17-0'da hesap. Yunis. Yegün. Kaşay. Ve Yegün'ü yıktılar. Yegün'ü yıktılar. Ezdiler burada. Bu tahmin bitmeyene bir şey kalmayıp yakın ki hakim her an fitini verebilir ve 17-0'lık 17-0'lık maceranı bitirer. Gol. Bu da gol. Bravo Bravissimo. Möhteşem bir golydu. Bravo Bravissimo. Kamran. Bravo Bravissimo. Möhteşem bir golydu. 18-0'da da bitirdiler. 18-0'da bitirdiler. 18-0. Təbrik edirik Yemesan komandasının böyük hesablı qələbi ilə çox çox yaxşı oynadılar. Əl o futbol sərgilədilər. Mən deyərdim total kontrol oldu Mamet. Bu günləri işləmədin Mamet. Bu gün işləmədin. Bu günləri Mamet işləmədin. Demək olar ki 18-0 hesabı ilə. 18-0. Qapçı yox idi. Axırında 18 idi. Qapçı qapçı desən yazıq elə ancaq qapçı işləyirdi. Başqa heç kim. Ne diyebilirsiniz? Böyle oyunla bağlı ne diyebilirsiniz? Uddus. Evet, 18-0'da ne olmadı 18-0'da? Ben başka ne istiyorsun? Arda gelsin Allah. Arda gelsin be. Arda gelsin. Arda gelsin. Tebrik ederim. Sen komandasın. Bu hesabı gel. Bir daha uğurlar arzu ediyor gelecek oyunlarda. Siz de like verin. Abone olun. Paylaşın. Ve gelen görüşlere dek sağ olun. Sağla kalın uğurlarımıza.